Abdullah ibn Abbas radiyallahu anh həcc eləyir. Arafada durarkən bir nəfər deyir ki, Abdullah ibn Abbas, bir cinli var, bəlkə yanına gətirən müalicə eləyirsən, eşq xəstəliyinə vurulub. Leyli və Məcnun hekayəsi. Deyir, gətirin. Gələndə gör, şeir deyir, sevgi məhəbbətdən belə keftədir. Bu, bunu rahatlatmağa çalışır, istəyir ayət oxusun, hədis oxusun. Bu, öz kefində qulaq asmır. Və bu, anı ilə ölür orada Abdullah bin Məsud, Abdullah bin Abbasın qabağında ölür Arafatda. Abdullah bin Abbas deyir, Allah'a and olsun, gün batana kimi eşqin, eşqin xəstəliyindən Allaha sığındım, başqa dua eləmədim, deyir. O hadisi olandan bugünə kimi əqidənin nə qədər əziz olduğunu bilmişəm. Və hər kəs dua eləsin. Əziz olan bir şeyi Allah onun qəlbində əziz kimi saxlasın, deyir. İxlasla.com saytı tərəfindən təqdim olundu.